Zeynalova könül şəhid əzamanın valideyniyəm. Mənim də uşağım 39 günü qalmış öz hərbi hissəsində çəkdiyi növbəti karolda vurulub. Özü də ki, mənim uşağımı hətta qardaşı ilə atası da gedəndə nə bilim, valla bilmirəm indi buna özbaşınalıq deyə ad qoya bilmirəm. Amma onu bilirəm ki, yəni mənim uşağımın işində əli olanlar çoxdur. Onu mən heç cürə deyə bilmərəm. Hətta ora gedəndə mənim uşağımın işinə görə ki, baxaq görə yəni necə hadisə, necə baş verib, orada otları biçib, hətta kameraları söndürüblər. Vallahi kimin qəbuluna düşəcək? Hamının qəbulunda olmuşuq. Daha Məhərrəm Əliyevin qəbulunda 2 dəfə, 3 dəfə olmuşuqsa, ondan sonra biz kimin qəbuluna getməliyik? Kimin dediniz? Məhərrəm Əliyevin qəbulunda olmuşuq. 3 dəfə olmuş. Heç bir cavab da gəlməyib, heç sinə bir söz deyəndə olmuş. Dedilər ki, 10 nəfərə vəkil ayrılacaq, 10 nəfərin işinə baxılacaq. Heç belə bir dənəsinin də işinə baxılmadı. Söz verdilər, amma əməl eləmədilər. Gətirsinlər bizim balalarımızı stasiyon verirsin. Ay məmurlar, bax bizim balalarımız hərbi xidmətə gedib. Balalarımızın stasiyon versinlər. Bax bu yolda biz yorulmuşuq. Yorulmuşuq bu yolda, ürəyimiz qan ağlayır. Gətirin verin də balamızı, ay məmurlar, bu cürdə balalarınızı öldürmüşsünüz, qalın tökmüşsünüz üstünə. Nə istəyirsiniz? Bu qədər anaların, valideynlərin gözü yaşlı qoymuşsunuz, ürəyimiz yanır. Gətirin balalarınızı, haqqı verin. Balalarımızı görsünüz, nə istəyirsiniz? Gəlin bizim canımızı da alın, gətirin gülləri vurun, birini də vurun bizim başımıza. Nə istəyirsiniz? Balalarımızı verin, ölürük, ürəyimiz yanır, vallahi dözə bilmirəm, gecəm gündüzüm yoxdur. Bu cürlə bala 18 il saxladım, balam heç nə olmadı, 19 yaşında balam necə özüm vura bilər. Nə istəyirsiniz, baxmırlar, heç kim baxmır, vallahi bağan yoxdur, bir söz deyən yoxdur. Balalarımızın adını istəyirik. Bu yolda çəkilməyəcəm. Bir ana kimi öyəcəm bu yolda. Amma çəkilməyəcəm bu yoldan. Ən zamanımın haqqını alacam. Stasiyonu alacam. Öyəcəm bu yolda. Amma bu yoldan dönməyəcəm. Dönməyəcəm. Bak bu cürlə bana özün necə vura bilər? Necə vura bilər bu cürlə özün? 39 günü qalmışdı uşağımın. Balamın 39 günü qalmışdı. Evə gəlməklə mənim balamı öldürdülər. Öldürdülər qanında döktülər üstünə. Necə dözək? Necə dözək biz analar? Başlarına gəlsin. Ay məmurlar. Niyə öldürmüşsünüz? Bu cürlə balaların haqqı qalıb yerdə. Stasiyon verilmir. Biz neyiniyək? Hara gedək? Ölkəni tərk edək biz. Hara gedək? Bizim haqqımız var, hüququmuz var. Neyiniyək biz? Kim nə tələb eləyək? Bəsdirin bizi yordunuz. Bəsdirin balalarımızın stasiyon verir. Bu cürlə balalarımızın haqqı yiyənlərin Allah başlarına gətirsin. Bak bizi ki, mürəklərin yansın, kül olsun. Bak necə biz saniyə bə saniyə ölürük. Ölürük, tarih təzədən dirilirük. Ölürük, təzədən dirilirük. Nə qədər balalar yatdı torpaq altında? Nə qədər balalar gedəcək? Nə qədər əskər ölüb olacaq? Nə qədər əskər ölüb olmalıdır? Bəsdirin, yediz, yediz bizim ətimizi. Balalarımızı yediz.